Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden Azərbaycan prezidenti İlham Əliyevə məktub ünvanlayaraq Ermənistanla sülh sazişinin imzalanmasından bəhs edib. Məktubda əsas diqqət çəkən məqam sənədin razılaşdırılmamış bəndinə dair işin dərhal yekunlaşdırılması, hər iki tərəfdən kreativ və güzəş tələb edilməsi olub. Əvvəla özünü dünyanın ağası sayan Birləşmiş Ştatların diqqətininə çatdırmaq istəyirik ki, Azərbaycan qalıb ölkə olaraq müharibədən dərhal sonra bu təşəbbüslə çıxış edib, artıq üstündən 4 il ötür. Onun birbaşa havadarlıq etdiyi, silah daşıdığı Ermənistan illərdir ki, rəsmi Bakının beş baza prinsipi əsasında hazırladığı sülh müqaviləsini manipulyasiya edir. İkinci də axı niyə Azərbaycan bu müqaviləni testələsək göz yumulu şəkildə imzalamalıdır? Əslində bir neçə aspekt var. Birinci TBMT üsdatların burada bölgədəki maraqları ilə ə bağlı olan məqamlardır. Ermənistanın tez bir zamanda qərbinə həyat dairəsində keçməsi, təsir imkanlarına keçməsi, prosesin Gürcüstanda da davam etdirilməsi və sər buçma aspektlər dayanır. Digər aspekt isə Bayden administrasiyasının törükdə demokratların öz maraqlarından kaynaqlanan amildir və olduğu kimi Biden hakimiyyətdə olduğu zaman kəsində Birləşmiş Ştatların xarici siyasətində uğurlu heç nə baş verməyib. Hətta özünün müttəfiqi elan etdiyi və ya tərəfdaşı elan etdiyi dövlətlərin də e, siyasətində e, yer alan bu və ya digər şəkildə Amerika Birləşmiş Ştatları nəticə itibarlə onların da çox ciddi problemlərlə, müzakirələrlə, müharibələrlə qarşı-qarşıya qalmasına zəmin yaratdı. Xarici siyasətdə Qur qazanma görüntüsünü yaratmaq üçün tez bir zamanda Azərbaycanla Ermənistan arasında bütün prinsiplərin yer almadığı və gələcəkdə müdaxiləyə imkan yaradan müəyyən bir sənədin imzalanmasından ehtiyac duyulur ki, seçkilərdə bunu təbliğat prosesinin tərkibi kimi istifadə etməyə bacarsınlar. Sülh müqaviləsi ilə bağlı Azərbaycanın mövqeyi ortadadır. Birinci Ermənistan konstitusiyasında dəyişiklik etməlidir, çünki orada Azərbaycana qarşı ərazi iddiası var. İkinci, ATƏT-in miss qrupu ləğv edilməlidir. Müzakirə dövründə yaranan bu qurumun missiyası Qarabağ problemini həll etmək olsa da, illər ərzində heç bir addım atmadı. Nəticədə Azərbaycan münaqişəni özü, tək başına, vasitəçisiz həll etdiyindən artıq miss qrupuna ehtiyac qalmayıb. Üçüncü, Qarabağa öz istəkləri ilə tərk edən ermənilərin həmin ərazilərdən çıxmasını etnik təmizləmə kimi qələmə verən Ermənistan, əgər onların qayıdışının təmin edilməsinə çalışırsa, o zaman qərbdə Azərbaycanda etnik təmizləməyə harus qoyduqları azərbaycanlıların da hüquqlarını bərpa etməlidir. Əks halda heç bir sülh müqaviləsinin imzalanmasından söhbət gedə bilməz. Bunu dəfələrlə Azərbaycan prezidenti İlham Əliyev də vurğulayıb. Birləşmiş Ştatlar dünyada ə, hüququn aliliyinin qorunmasının tərəfdarıdırsa və beynəlxalq hüquq prinsiplərindən çıxış edirsə, o zaman o təzyiq Ermənistana göstərməlidir ki, Ermənistan qısa bir zamanda Azərbaycana qarşı ərazi iddialarından əl çeksin. Əks təqdirdə Ermənistanla imzalanacaq sülh müqaviləsi Ermenistan öz qan susiyasına zidd olacaq ki, sabah elə Nikol Paşinyan hər gün 100 dəfə fikrini dəyişir bildiyiniz kimi Bu ömürdədaların deməli konstitusiyaya zidd olduğunu əsas gətirərək onun ratifikasiya olunmasından imtina eləyəcək. Yəni Ermənistan parlamenti imtina eləyəcək. Yaxud Ermənistan, Kaukasus ölkəməsi bununla bağlı fərqli bir qərar verəcək. Bu isə faktiki olaraq sülhün yenidən təhlükə altına düşməsi və yenidən ərazi iddialarının davam etdirilməsi deməkdir ki, qanunatımıza görə heyqə sülh istəyən dövlət birinci növbədə qonşu ölkəyə qarşı ərazi iddialarından əl çəkməlidir. Ermestanın baş naziri Nikol Paşinyan son açıqlamalarının birində Azərbaycanla sülh sazişinin təxminən 80%-inin razılaşdırılmasını iddia etsə də, ortada heç bir real nəticə yoxdur. Amerika Birləşmiş Ştatları indiyə qədər təsir gücünü işə salıb Ermənistanı təhrik etsəydi, sülh müqaviləsi çoxdan imzalanmışdı. Görünən odur ki, Amerika Birləşmiş Ştatları, Avropa İttifaqı, Fransa başda olmaqla Qərb ölkələri Azərbaycanla Ermənistan arasında sülh müqaviləsinin bağlanmasını əslində maraqlı deyil. Əks halda rəsmi İrivanı islahlandırma çalışmazdılar